Əgər düşüncə dərindirsə, fəlsəfidirsə, dəqiqdirsə, düşüncə məzmundur da, onun da özünün bir gözəlliyi var. Nizami Gəncəvi həm məzmunda estetika yaradıb, həm formada. Ona görə bu qədər yaşayır. Ona görə bu qədər yaşayır. Təkcə forma estetikası ilə 800 il yaşamaq olmaz. Məzmun dərindir, fəlsəfidir. Baxın, Azərbaycan türkü Gəncə yurdunda, Azərbaycan yurdunda o qədər ədəbiyyat baxımından, dil estetikası baxımından, forma baxımından zirvəyə qalxıb ki, bu bizim üçün fəxarət yeridir. İndi siz təsvir dediniz, əslində bu da bir rəsm əsəridir. Obrazları təsvir etmək. Məsələn, Allah təsvir olunur. Təksə Allah vardır deyib durmayıb. O həm də necə varlıqdır. Baxın, onu da təsvir edib. Hansı qüdrətdədir, hansı ehtişamdadır. Bax, sözün və düşüncənin rəssamlığı buradadır. Ona görə əbədi yaşar olub Nizami Gəncəvi. Ta kərəmət rahib cəhan bərgirift, poşt zəmin bari geran bərgirift. Deyir ki, ilahi, elə ki, kərəmin dünyaya yayıldı, yerin kürəyi ağırlaşdı. Bax, o məzmunun estetikası budur. Bu, əslində, müqəddəs kitabımızda bir ayənin sanki obrazlı, ədəbi, poetik təsviridir, tərcüməsidir. Əhzab 72-də, Əhzab surəsi 72-ci ayədə biz əmanəti göylərə, yerə və dağlara təqdim etdik. Yer, göy, dağlar ilahi əmanəti almaqdan imtina etdilər, qorxdular və bu əmanəti insan götürdü. Bu, həmin əmanətə işarə edir. Allahın xəlifəsi olmaqdır, canişini olmaqdır yer üzündə. Bunu yer bacarmadı, kürəyi ağırlaşdı. Baxın, məzmun nə qədər dərindir və yaxud Həzrət Məhəmmədi təsvir edir. Demək, sözü ərəb dilində əlif və mim sözlərindən ibarətdir. Bizim dahimiz, görün nə qədər bu dərin mətləblərə vaqifdir. Mətni necə gözəl bilir, necə böyük ilahiyyatçıdır həm də. Aristoteli də bilir, Quranı da bilir. Bunları cəmləşdirir, bu gözəldir. Həzrət Məhəmməd ümmi idi. Yəni ana. Ümmi, yəni anasının yanında qalan, yəni məktəbə getməyən. Məktəbə getməyə Quranı insanlara oxudu. Bu bir ecazkarlıq idi əslində. Həzrət Nizami buyurur, mən Həzrət ifadəsini deyirəm, Nizami böyükdür. Həzrət Nizami buyurur ki, bizim Peyğəmbərimiz ümmi olsa da, o Adəmdən Məsihə qədər, Məsih yəni İsa Məsih, bütün Peyğəmbərlərdən daha fəsahətli idi. Niyə? Çünki sözündə əliflə mim cəmləşib. Adəm sözündə də əlif, Məsih sözündə də mim. Adəmdən mimə qədər, Məsihə qədər hamısını cəmləşdirib. Bu həmin, bayaq dediyim formanın estetikasıdır.